Qurban psixologiyasında olan insan necə anlaya bilərik? Böyük ehtimalla izləyici burada seksual zorakılığı nəzərdə tutur. Bəli, belə hallar günümüzdə biz müşahidə edirik. Bəzən müraciət edən insanlar arasında da bu cür hallarla rastlaşırıq ki, uşaqlıqda hansısa bir fiziki seksual zorakılığa məruz qalıb və onu uzun müddət valideynlərinə deməyib, artıq bugün deyək ki, həddi buluğa çatıb, təhsil də alıb, işləyir, çalışır, ancaq deyək ki, ailə qura bilmir və yaxud misal üçün öz güvəni yerində deyil, agresivdir, öfkə kontrol problemi var. Və bu halda biz psixoloji iş prosesində ortaya çıxır ki, deyək ki, həyatının uşaqlıq dönəmində yaxınları və yaxud kənar bir adam tərəfindən seksual zorakılığa məruz qalıb. Çünki seksual zorakılığa məruz qalmaq, yəni bu travma ən ağırlı travmalardan biri hesab olunur. Və hər bir insan özü bu travmanı atlaya bilmir. Bəli, elə insan var atlayır, ancaq böyük bir qisim insanlar görürük ki, bu travmanı atlaya bilmir. Bu, bunların gələcək həyatında istər ailə qurmasında, istər uşaq tərbiyəsində, iş həyatında narahatçılıqları daha da dərinləşdirir. Əgər insan seksual zorakılığa məruz qalıbsa, bunu mütləq şəkildə ailəsinə bildirməlidir. Çünki zorakılığa məruz qalanda qarşı tərəf çox vaxt deyir ki, tutaq ki, yaxınları var desə, mən onları öldürəcəyəm və yaxud səni öldürəcəyəm, qorxudur. Yəni, bu da onların maniak psixologiyasından qaynaqlanır. Heç bir halda qorxmaq lazım deyil, bu haqda fikirləri valideynlərə bildirmək lazımdır. Və zaman keçdikcə artıq insan həddi buluğa çatanda çox yaxşı olardı ki, bundan bağlı mütləq şəkildə psixoloq dəstəyi alsın. Valideynə də dediyi təqdirdə valideynlər yaxşı olardı ki, uşaqları psixoloqa götürsünlər. Çünki, yenə də deyirəm, bugün cəmiyyətdə belə hallar baş verir və bunun həlli istiqamətində də bəzən görürük ki, müxtəlif addımlar atırlar, deyək ki, qohumdur, bunu desək qohumluğumuz bozulacaq və yaxud bunu desək biabırçılıq olacaq. İndi deyərsiz, deməzsiz, bu sizin öz işinizdir, ancaq ki, o uşağın həyatını xilas eləmək lazımdır. Fərqi yoxdur, oğlandır, qızdır. Əgər bu seksual travma alıbsa, sizin üçün ola bilər ki, sıradan bir hadisə, yəni nə məndə sıradan bir hadisə, yəni onun daha ağır fəsadları ola bilər. Elə bir fəsad ki, o uşaq sabah intihar edə bilər, o uşaq sabah zərərli vərdişlərdən də əziyyət çəkə bilər, bu uşağın həyatı sabah bərbad ola bilər. Onu deyəcəksiniz, deməyəcəksiniz, hansı tədbirləri görərsiniz, bu valideynin öz işidir. Ancaq uşağın həyatı ilə bağlı mütləq şəkildə o uşaqlara bir mənalı olaraq mütəxəssis psixoloq dəstəyi göstərilməlidir.